Salam Azərbaycan dilində xəbərlər proqramı Muammenin 12.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadam. Rusiya işğalçı qüvvələri tərəfindən Xarkov vilayətinin bombalanması mülki əhali arasında tələfat ilə nəticələnib. Bir kişi həlak olub, bir nəfər isə yaralanıb. Bombalama nəticəsində ondan çox yaşayış binasına ziyan dəyib. Rus hərbiçilərinin ferma təsərrüfatına artilleriya hücumu həyata keçirdiyinə dair məlumat yayılır. Ukrayna hakimiyyətinin məlumatına görə Ukraynanın cənubundakı cəbhə xətti Krivoy Rog şəhərindən 50 kilometr aralıqda yerləşir. Xerson vilayətinə Rusiya işğalçı qüvvələri şəhər və yaşayış məntəqələrinə rəhbərlər təyin edərək, işğalçı rejimlərin legitimliyinin tanınması üçün ictimaiyyətə təzyiq göstərirlər. Ukraynanın şərqində döyüşlər gedir. Ukrayna ordusu Donbasda son sutka ərzində Rusiyanın 10 hücumunu dəf edib. Ukrayna hərbiçiləri Rusiyaya məxsus hərbi tankları, artilleriya sistemlərini və zirehli texnikayı məhv ediblər. Azov Legionu Mariupoldan Azovstal zavodundan dinc sakinlərin təxliyəsi ilə bağlı kadrlar yayır. Birləşmiş Millətlər Təşkilatı və Beynəlxalq Qırmızı Xaç Komitəsi bugün Azovstal zavodundan mülki əhalinin təxliyəsinə başladıqlarına dair məlumat yayıblar. Ukrayna Prezidenti Volodymyr Zelenskin də qeyd etdiyi üzrə 100 nəfərdən ibarət ilk qrup artıq nəzarət olunan əraziyə doğru istiqamətlənib. Müharibə günlərində ilk dəfə olaraq Azovstaldan həyati önəm daşıyan dəhliz işə başladı. İlk dəfə 2 günlü real atəşkəs oldu, deyə Ukrayna Prezidenti Volodymyr Zelenski video müraciətinə bildirib. Ukrayna Prezidenti təxliyə prosesinə iştirak edən bütün insanlara təşəkkür edib və təxliyə prosesinin pozulmayacağını ümid etdiyini bildirib. Onun sözlərinə görə artıq 350 min insan döyüş bölgələrindən çıxarılaraq xilas edilib. Moskva Ukraynada xüsusi hərbi əməliyyatın başa çatması üçün müddəti mayın 9-una qədər süni şəkildə uyğunlaşdırmayacaq. Bu barədə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov İtaliya teleşirkəti Mediaset müsahibəsinə bildirib. Sergey Lavrovun sözlərinə görə Rusiya Ukrayna Prezidenti Volodymyr Zelenskidən neonasist qrupların özlərinə saxladıqları mülkü şəxsləri sərbəst buraxmaq və müqavimətə son qoymağa əmr etməyi tələb edir. Rusiya Xarici İşlər Naziri bildirib ki, ABŞ və Kanada sonradan Ukrayna ordusuna qoşulan neonasistləri təlimdən keçiriblər. Lavrov qeyd edir ki, ötən ilin noyabr və dekabr aylarında NATO-nun şərqə doğru genişlənməsinin dayandırılması və təhlükəsi təminatların razılaşdırılması zərurəti ilə bağlı xəbərdarlıqlar rədd edilib. Rusiya Prezidenti Xarici İşlər Nazirinin sözlərinə görə, Ukrayna Donbasa 100 min əskər toplayıb. Bu isə Rusiyanı onları müstəqil subyekt kimi tanımağa və hərbi yolla yardım göstərməyə məcbur edib. Yerevanda hökumət əleyhinə etiraz aksiyaları başlayıb. Erməni mətbuatının məlumatına görə etirazçılar küçələri bağlamağa başlayıblar. Etirazçıların bəziləri Ermənistan paytaxtındakı Fransa meydanına çadırlar quraraq gecəni küçədə keçiriblər. Etirazçılar məqsədlərinə çatana qədər evlərinə getməyəcəklərini bildiriblər. Onların əsas məqamı isə ölkənin hazır ki, baş naziri Nikol Paşinyan komandasının istefasıdır. Müsəlmanlar Ramazan bayramını qeyd edirlər. Bugün səhər saatlarından dualara başlanılıb. Bugün möminlər bol-bol sədəqə verir, bir-birlərini bayram şirniyyatlarına qonaq edir, qohum-əqrəbə və ata-baba məzarlarını ziyarət edirlər. Ramazan bayramı bir aylıq ağır orucdan sonra gəlir. Bir ay ərzində mömin müsəlmanlar gün çıxandan gün batana qədər yemək və su qəbul etməkdən imtina edirlər. Gürcüstanda koronavirusa 51 yeni yoluxma halı qeyd alınıb. Məlumat hökumətin xüsusi web səhifəsi stopcoin.cz-də yenilənib. Ölkədə 24 saatda 95 nəfər sağalıb, bir pasiyent isə koronavirusdan vəfat edib. Bu sizə 12.00 üçün çatdıracağım son xəbəri də sizinlə 15.00-ə kimi sağolaşıram. Sağ olun, salamat qalın.